Günə salmışsan özü Rəşid. Mənə bu da azdır. Ofeliya. Sən böyük qadınsan. Mən sənə şərəfsiz deyilədim. Amma sən buradasan. Mən buradayım. Amma sən o qədər iyrəncləşmisən ki, Rəşid, üzvə baxmaq istəmirəm. Baxmaq istəmirsənsə, bəs niyə gəlmirsən? Baxmaq istəmirəm. Amma üzvü heç vaxt görməyim deyə bir arzum yoxdur. Səsvi də eşitmək istəmirəm. Amma bir dəfəlik batmasını da istəmirəm. Əslində səni həyatımda indi istəmirəm. Amma sənin bir dəfəlik bu şəhərdən, evdən, həyatdan getməyi də arzulamaram. Əvvəllər sən mənə arzularınla danışırdın. Amma indi arzulamadıqlarımı deyirsən. Çünki sən mənim bütün arzularımı göz yaşlarımda boğdun. İndi neynəsən deyə heç nə kömək eləyə bilməz Rəşid. Bütün arzularımı boğdun. Mən bu əllərimlə sənin boğulan arzularını qutaracam. Sonra da əllərimi heç vaxt buraxmayacam. Özümü də əllərimi də yığışdır məndən. Dəymə. İnan ki, bu saat əlim mənim əlimə toxunsa, onu kəsib tullamaq istəyərəm. Sənin mənə elədiyindən sonra sənin xoşbəxt olmağı istəmirəm. Amma gözümün qabağında bədbəxt olmağı görmək də istəmirəm. Sənə nifrət eləyirəm, Rəşid. Nifrət eləyirəm sənə, çünki sənsiz qala bilmirəm. Zarafat eləyirsən, ata. 100%. Mənə dəli eləmək istəyirsən, ata. Bundan sonra dəli olsan da xeyri yoxdur. Sən çox böyük səhv eləmsən. Sonraki peşmançılıq fayda verməz. Yox, doğrudan... Doğrudan Aynur'a yox. Yox, bu ola bilməz, ata. Mən gəb özünlə danışsam onu. Olmaz! Mən cəmaata söz vermişəm. Bağlandı bu söhbət. Necə... Necə Eminə verəsən onu? Küt! Mən kiməm ki? Mən eşimə verməyəcəm. Qız özü seçir. Oğlumu heç vaxt seçə bilməz. Səssənə ayrasın. Sonra xalqın qızını gətirib evində saxlayasın. Buna bir bax. Özə qutardı bu evlənmək, sevmək məsələsi. Axır baxma, sənin ipini çox buraxmışam.
Nazim ilə niyə qışqırırdı? Nə olub? Ana, mən necə anirən yadımdan çıxardım? Qurban olum, heç olmasa sən mənə kömək elə. Nə olar? Mehman dəli varmış, hə, deməli bu işdə. Öldürəcəm Onuray. Öldürəcəm mən alçağı. Sakitləş, Rəvan. Ayıbda cəmat var. Necə sakitləşim, Nuray? Necə sakitləşim? Atamın elə birinci düşməni mehmanıymış ki. Görürsən, sən də ona haqsızlıq eləmək istəmirdin. Bu da mehman. Rəvan, qulaq as mənə. Mehmanı öldürəcəm sən, mehman. Rəvan, ağılla fikirləş. Yo, Nuray, onu mən məhv eləyəcəm, Nuray. Onu öldürəcəm mən, Nuray. Bir dəqiqə mənə qulaq as. Tutaq ki, sən getdin mehmanı öldürdün. Heç nə qazanmayacaqsan. Əvəzində səni tutacaqlar. Amma sən mənə kömək eləsən ki, mehmanın pullarını əldə eləyək. Ondan sonra həm qisasını alacaqsan, həm də rahat yaşayacaqsan. Eşidirsən mənə? Öldürəcəm mən onu, Nuray. Rəvan, qulaq as mənə. Ən yaxşı variant budur. Yo, ən yaxşısı elə onu öldürməkdir. Öldürəcəm mən onu, Nuray. Rəvan, sən mənə qulaq asmırsan, əm. Nə deyirsən? Belə eləyək. Mənim atamın o ölümünə səbəb olan pullar var, ey. Mən bax o pulları ondan qəpiyinə qədər alacam. Əlbəttə. Sən görəcəksən. Heç ruhu da incimiyəcək. Az hər dəqiqə mənə nəyə çağırırsan bura? Heç xoşum gəlmir, işim gücüm var, sözünü de qutar, çıxım gedim da, ha? Gülçərə xanım, söz uzatmaq istəmirəm, siz işdən qovuldunuz. Buyur. Buradan çıxdaz. Mən işdən qovuldum. Qadan alınca kimi yola gedirdik dana, nə oldu belə? Məsləhət belə oldu. Barışmadılar 100%. Oğlum qalıb küçələrdə. Bilmirəm bunun axırı necə olacaq. Nazim. Qızım. Bəs Rəşid necə oldu? Gəlmədi. Qızım, qurban olaram sənin böyük ürəyinə. Çox sağ ol ki, mənə oğlumu qaytardın. Sağ ol, balam. Rəşid, xoş gəlmişsən evimizə. Çox sağ ol, qızım. Barışdı sənə. Hər şey həll olundu. Xoş gəlmişsən, Rəşid. Çox sağ ol.
Nadir, gözün aydın. Qardaşın evimizə gəlib. Görürəm. Deyirəm, adamda üz yaxşı şeydir də. Nadir. Bu köhnə söhbətləri bağlı. Siz qardaşsınız. Qucaqlaşıb barış. Mən başa düşə bilmirəm. Niyə həmişə söhbət mənə gələndə qardaşlığım, oğul olmağım yada düşür? Nadir, bəlkə lazımdır. Lazımdır, Günel. Bu evdə artıq hamı mənim hisslərimə hörmət eləməyi öyrənməlidir. Hatta sən bilirsən ki, bu qardaşının ayaqqabı butkasında işlədiyinə görə utanırmış. Amma teatrın qapılarında sülənəndə, hər dəfə gəlib məndən pul alanda utanmırmış. Beləsən də, o dəqiqə elədiyi vurursan başa. Mən belə deyildim. Belə elədiniz. Siz mənə belə elədiniz. Neçə dəfə mənə təhqir eləmişsən? Ha? Bir söz demişəm? Həmişə demişəm qardaşımdır, uşaqdır, problemi var. Amma heç olmasa bir dəfə demişsən ki, qardaşımın da ürəyi var, birdən xətrinə dəyər. Sən heç olmasa istədiyin işlə məşğul olmuşsan. Atam sənə icazə verib. Amma mən sənin o bəyənmədiyin ayaqqabı butkasında futbolçu olmaq arzumu bastırmışam. Hər şey yazmasam onların. Mən biraz ağrıyıram. Gedim o zaman. Nadir. İndi bu söhbətlərin vaxtıydı. Xəstədə axı. Sən böyüsən axı. Ata, xayiş edirəm. Mən daha evin böyük oğlu, hər sözü götürən oğlu olmaq istəmirəm. Xəstədə Allah şəfa versin. İçməsin daha. Gedim görüm, Rəşidə nə lazımdırsa kömək eləyim. Sən məni bağladın bu yerə, bu göyə. Məndən çox fikirləşdiyin üçün çox sağ ol. Rəşid, onlar mənim də valideynlərimdir. İndi gəl özümüzə elə aparaq, güya barışmışıq.
Sən nə edək istəyirsən? Əslində, mən belə həyat yaşamaq istəmirəm. Amma təkcə mənlərlə də olmur. Gərək hamını fikirləşəsən. Mənim fikirləşmədiyim kimi. Ofeliya, nə olar? Nə isə. Xəstəsən, kravatda yatarsan, mən də yerdə yataram. Yox, elə şey olmaz. Mən sən yerdə yatmağa heç vaxt razı olma. Deyirəm ki, xəstəsən də olmaz. Hava yaxşıdır, mənə işin olan deyil. Sən yatarsan öz yerində. Bayı yoxsa gedib hamıya deyərəm ki, biz yalandan barışmışıq. El olan malların bulardı. Ne daim al vermediler satmaya. Başa düşmedim. Sen hardan bilirsen ki beni işten... Kovublar. İran müdürün yanında hiç 2000'liği de hürmetin yok imiş. Nadir ne istiyorsun benden? Deməli, sən çıxartdırıbsan mən işdən. Hə? Adam olmadın da sən. Mən adam idim, Gülüşkə xanım. Sən bilmirdin. Buradan da belə nəticəyə gəlmək olar ki, sənin ümumiyyətlə heç adamlıqdan xəbərin yoxdur. Nə istəyirsən, ə məndən? Nə istəyirsən? Niyə həyatımı dağıdırsan yenə? Sən elədiklərin yanında mən elədim nədir ki? Nadir, əl çək məndən, yoxsa səni məhv eləyərəm. Eləmə, eləmə. Yaxşı, məncə eləmə. Sənə görə deyirəm. Nadir məlum, buna baş qoşmayın, gedək. Sən oldu, Bakı küləyi. Gəh o yan əsirsən, gəh bu yan əsirsən. Zadı bir sifət olar, Zibil! Ərəncə! Heybi yox, Nadir. Heybi yox, görərsən sən. Göstereceğim sana mehman. Sana göstereceğim ben her şeyi.
Rəvan. Neynirsən? Yaşıyam, Meşna. Sən neynirsən? Meşna. Mehman elə sevinir ki, sən qayıtmağıma. Day fikirləşmir ki, öz-özünə quyu qazır. Özü də necə? Nuray, o mehmanı görəndə əsəblərim pozulur. Onu tutub qapı ilə boğmaq istəyirəm. Yaxşı, sakitləş. Nəsə ideyan var? Var. Axşama kimi yatmamışam. Hər şeyə hazırlamışam. Aha. Amma bu işin ən böyük faizi sənin üstünə düşür. Neynə məliyəm? Mən yalancı şirkət qurmuşam. Aha. Və güya o şirkət də bizlə iş görəcək. Biz də oradan böyük pullar götürəcək. Amma sən mehmanı inandırmalısan ki, bu işə sərmayə qoysun. Hə, mən də deyirəm, nə olub? Elə danışırsan ki, niyə narahat olursan? Mehmanı inandırmaq bir vur birdir mənim üçün, sən bilirsən də. Ürəyi buz kimi saxla. Əsas odur ki, sən mənim yanımdasın. Başqa heç nə fikirləşmə. Aa, həyatsız! Utanmırsan atamın şirkətində bu qeyrətsizlə bir oyundan çıxırsan? Qeyrətsiz özün sən, hə? Niyə qeyrətsiz oluram? Başqasının arvadı ilə gəzmirəm ona görə, hə? Narahat olmayam. Atam gələn kimi hər şeyi danışacam. Onda sizin iç üzü-üzü görəcək. Atoğun yanında bir qəpəli hörmət olmayan oğlan sən deyilsən, hə? Desən nə olacaq, ə, güya? Neyə edəcəksən sən bizə? Əl, bu bıraq onu. Boşan! Sonra nə qələt edirsən elə. Bırax. Sən nə deyirsən, hə? Sən nə deyirsən? Hə? Hə? Nə olub burada? Çüngüz! Nə inirsən sən? Xoş gəlmişsən, qızım. Əyləş. Sağ olun. Nəsə problem var idi? Yaxşısız? Yaxşı ola bilərəm. Hər şey səndən asılıdır. Necə məndən? Qızım. Oğlumu gözü yaşlı qoyma. Şəfqə xala, bilsəydim bu haqda danışacaqsız gəlməzdim. Qızım, mən başa düşürəm, gərək belə eləməyəydim. Amma mənim başqa çarəm yox idi. Məni başa düş. Aynərə, qulaq as. Nə olub axı? Yəni, sən mənə bu qədər nifrət eləyirsən ki, məni görməyə belə istəmirsən, hə? Elçin. Hər dəfə eyni şeyləri deyirsən. Qutardı da, istəmirəm səni. Yalan deyirsən. Sevirsən. Qız, sən mənə görə canından keçdin, hə? Bunu kim eləyər? Çünki borcluydum. Borcumu da ödədim. İndi sən də özü belə hiss edirsən. Bu borc söhbəti deyil. Başından çıxart bu məsələni. Bu sevgi söhbətidir. Sevgi yoxdur. Nazim əmi ilə danışdım, bağlandı söhbət. Bilsəydim bu söhbətlər olacaq, gəlməzdim bura. Şəfqə xalaya görə gəldim mən bura. Aynərə, nə olar, mənə qoyub getmə. Bəsdə, əl çək. İmkan ver, gedim. Aynərə, bir cəyə... Elçin, bəsdə, dedim, gedim, burax. Eşitmirsənə! Nə olub burada? Aynurə niyə gəlmişdi? Mən çağırmışam. Niyə? Nazim, İlkinin vəziyyətini, halını görürsən də. Sən niyə həmişə öz uşaqlarının halını görürsən, amma mənim halımı görmürsən? Niyə?
Mən neynəmişəm ki? Ya sən mənim sözüm üstünə söz deyirsən. Mən bu cədiyə demişdim ki, o qızı narahat eləmə. Sən evə çağırırsan. Bu nə deməkdir? Nə deməkdir bu? Bu o deməkdir ki, Nazim, sən adam deyilsən. Mən səni saymıram. Sən mənim üçün heç kimsən. Nazim, sənin verdiyin qərarlar hamısı boşdur. Ağlın qaçıb səni. Mən neyə bilərdim? Mən adayam axı. Ha, bəs mən kiməm? Kiməm mən? Mən qonşuyam. Mən də atayam da. Elə bilirsən, mənim ürəyim yanmır. Elə bilirsən, mən pis olmuram. Mən də Aynurə kimi bir qızı itirmək istəmirəm. Amma belə deyil axı, bunun hər şeyin qaydası var. Sən qadınsan, sən bunu məndən yaxşı fikirləşməlisən. Ata, anamlıq bir şey yoxdur. Mən xahiş eləmişəm. Ya sən qələt eləmişsən başından böyük. Əddinən də kişilikdən danışırsan sən. O qız səni istəmir. Bəlkə onun ürəyində bir başqası var. Sən niyə onun bunun namusuna göz tikirsən? Mən axı ömrümdə belə bir şərəfsizlik eləməmişəm. Sən niyə şərəfsizlik görürsən axı? Nasıl? Niyə? Rədd ol gözüm qabağından. Rədd ol. Sən mən niyə bir qəpiliyə eləyirsən, Şəfiqə? Niyə sən məni bir qəpiliyə eləyirsən? Məndən balaca olsalar da mən üç dənə kişinin yanında söz demişəm. Məndə olan bütün dəyişiklikləri dedim sizə həkim. Analizlərinizin cavabı elə də yaxşı çıxmayıb. Nə problem var ki? Elə ciddi bir şey yoxdur. Müalicəyini keçəcək. Nə çıxdı ki? Hormonlarınızın faizi dəyişib. Ola bilsin ki, bu da yaşadığınız streslə bağlıdır. Bir şey soruşmağı yaddan çıxartdım. Şəkəriniz yoxdur. Yox. Bəs hamilə deyilsiniz? Yox. Niyə soruşdunuz ki? Çünki yazacağım dərmanlar həm şəkər xəstələrinə, həm hamilə xanımlara yaxşı təsir göstərmir. Əks təsir göstərdiyi üçün soruşdum. Niyə qəbul etmək istəmirsən ki, mənim işim elə buradadır? Vacib sözün yoxsa gedə bilərsən. Deyirdin, qardaşım işi oğlun xeyrinə həll eləyəcək. Nədir? Elə deyil ki? Yox. O kişidir. Aynurəyinə danışdı. Nə qərar veribsə, elçinə dedi. Nə dedi? Aynuri elçinə qayıtmayacaq. Onu istəmir. Səndən də şad xəbər çıxarmış.
Salam Niyaz əmi. Salam qızım. Söhbət edirdinizsə gedə bilərəm. Yox, narahat olma. Niyaz da gedirdi elə. Yormayız. Niyə gülürsüz? Üzümü güldürmək üçün səndən böyük səbəb ola bilməz. Bu söhbətləri eləməsək olar. Vacib sənədlər gətirmişəm, baxmalısınız. Baxaram sən. Yadına düşəcəm. Bir gün yenə. Aynıra, mən sənə deyəcəkdim. Olacam gözyaşın. Ya da bir gülüş. Burada yaxşı düşməmişəm. Mən yaxşısını gətirərəm sənə. Səni səsləyim. İstərsən. İstərsən. Çiğninə toxun. Sevir. Məni sevir. İstərsən mi? İstərsən mi? İstərsən mi? Salam Nazım əmim. Hasan çatır mənim növbəm. Aynurədə mənimlə vaxt soruşacaqsınız. Sən yoldaşın bütün işləri əlinə alıb. Hə. Bu layihəyə bütün borclarımız yox olacaq. Dərindən nəfəs alacaqsan. Nuray. Çingizin bayaq elədiklərinə görə... Rəvanın yanında səndən üzr istəyirəm. Qoy elə bilməsin ki, mən yoldaşımı çölə atmışam. Mehman Çingizi boş ver, mən də deyirəm nə olur. Bu dəqiqə işimiz də vacib olar. Qol çək bura. Düz deyin, Nuray xanım, düz deyin, Mehman əlim. Ürəyimiz axır ki, rahat olacaq. Şirkət böyük pullar götürəcək bu işdə. Sən istəyirsən, get biraz dincəl, Rəvan. Yo, ehtiyac yoxdur. Mənə belə yaxşıdır. Belə dərddən, qəmdən də uzaq oluram. Halaldır sana. Halaldır. Əsr peşəkarsan. Neyse, bu söhbətlərinizi sonra eləyərsiniz. Bu dəqiqə qol çəkmək vacibdir. Mehman, deməli, bura qol çəkirsən. Doğrudan. Elə bilirsiniz, bayaqki həyatsızlıqdan sonra məni buradan göndərə biləcəksiniz. Ay, siz öləsiniz. Ver sənətlərə baxım. Mən də baxım. Mənim də baxma hüququm var da. Nazim əmi, nə haqda danışacaq? Aynurə, qızım. Mən keçən dəfə sənlə Elçinlə bağlı söhbət elədim. Sən cavabını verdin.
Qızım, bizi səhv başa düşməyin. İndi biz belə yığışmışıq, soruşuruq. Bəlkə də bu düzdür. Amma qızım, iki əmoğlu arasında qan düşməsin deyə Nazim işə qarışdı. Niyə uzadırıq? Verin də sual qızı. Mənə məsələni bilirsən. Mən Elçinlə Eminə söz vermişəm ki, bu işi mən özüm sənlə dəqiqləşdirəcəm. Düzdür, arada məndən xəbərsiz hərəkət eləyənlər olub. Nəsə, amma... Qızım, de görüm. Eminlə bağlı sənin fikrin nədir? Bir gün yana bu az qadan alın. O sen ben gözlediğimden de qəşəniymiş sən ha. Çok sağ ol. Sağ olacağım. Ben sizinə iş görməliyim. Harda sənə başına daş düşsün sən. Buna yaxşı bax. Həmin adamla tanış olasın. Və ailəsini darmadağın eləyəsən. Görəyində necə təsir eləyəcək. Çünki yazacağım dərmanlar həm şəkər xəstələrinə, həm hamilə xanımlara yaxşı təsir göstərmir. Əks təsir göstərdiyi üçün soruşdum.